Salam, hər vaxtınız xeyir olsun. Kanalımda xoş gördük sizləri. Bu gün mən sizə 7-ci sinif fizika dərsi 1-ci hissənin skalar və vektorial kəmiyyətlər mövzusunun testlərini izah edəcəm. Bundan əvvəlki videolarda səhifə 26-ya qədər hər birini yerləşdirmişəm. İndi isə gələk skalar və vektorial kəmiyyətlər olan hissəyə. Deyir ki, avtomobillə səyahət edərkən bizə gedəcəyimiz məntəqənin istiqamətini göstərən oxlar bələdçilik edir. Yəni burada gördüyünüz kimi bir tərəf Bakını göstərir, bir tərəf isə Şuşanı göstərir. Və belə bir sual var ki, yalnız gedəcəyimiz məkana qədər məsafəni bilsək, həmin məkana gedib çatmaq olarmı? Deyirik ki, xeyr, bilmək kifayət deyil. Yəni təkcə məsafəni, skalar qiyməti bilmək kifayət deyil. Bir buradan yazıram. Təkcə məsafəni skalar qiyməti bilmək kifayət deyil. Hədəfə çatmaq üçün mütləq istiqaməti də başlanğıc nöqtəsində bilmək lazım. Yazırıq ki, hədəfə çatmaq üçün istiqaməti bilmək vacibdir. 2. Hansı fiziki kəmiyyətin təkcə ədədi qiymətini bilmək kifayət etmir? Məsələn, yer dəyişmənin, sürətin, təcilin, qüvvənin və s. Çünki onların həm istiqaməti vacibdir, həm də ədədi qiyməti. Yer dəyişmə, sürət, təcil, qüvvə və s. Gəldik fəaliyyətə. Deməli, burada belə bir fəaliyyət var. 2 ədəd dinamometr təsvir olunubdur. Kitab, bir də paketdir. Və aşağıdakı cədvəlləri dəftərimizə çəkməliyik. Birinci dinamometrin göstəricisini, ikinci dinamometrin göstəricisini qeyd etməliyik. Yəni, əvvəlcədən təxmin etmək olar ki, tək bir dinamometrin göstəricisi kitaba paketlə birlikdə təsir edən ağırlıq kütləsinə bərabər olacaqdır. Yəni, çünki 2 dinamometrin olduğu əvvəlki halda bu qüvvə 2 bərabər yerə bölünmüşdür. Yəni, dinamometr aşağı istiqamətdə yuxarı qaldıraraq ölçümə aparılmalıdır ki, qüvvələr bərabər bölünsün və qüvvənin qiymətində fərq yaransın. Deyir ki, dinamometrin göstəricisini təxmin edərkən nəyə əsasən mühakimə apardınız? Eyni istiqamətdə təsir edən qüvvələrin toplanmasına. Yəni, ağırlıq qüvvəsi dinamometrlərin göstəricilərinin cəminə bərabərdir. Yazırıq burada. Eyni istiqamətdə təsir edən qüvvələrin toplanmasına.
Ağırlıq qüvvəsi dinamometrlərin göstəricilərinin cəminə bərabərdir. Cəminə bərabərdir. Gəldik öyrəndiklərinizi tətbiq edin. Deyir, aşağıdakı hallarda əvəzləyici qüvvənin ədədi qiymətini və istiqamətini necə tapmaq olar? Cavabınızı əsaslandırın. Məsələn, soldakı şəkildə gördüyünüz kimi yarış avtomobilidir və eyni tərəfə itələndiyindən əvəzləyici qüvvəni tapmaq üçün qüvvələrin ədədi qiymətini toplamalıyıq. Amma sağdakı şəkildə isə qüvvələr əks istiqamətdədir, yəni biri digərini itələyir. Ona görə də cismə təsir edən əvəzləyici qüvvəni tapmaq üçün qüvvələrin ədədi qiymətinə çıxmalıyıq. İndi burada birinciyə yazıram ki, soldakı şəkildə əvəzləyici qüvvəni tapmaq üçün deməli toplayırıq. F əvəzləyici qüvvə bərabərdir F1 qüvvəsi üstə gəlsin F2 qüvvəsinə. Amma sağdakı şəkildə isə əks istiqamətdə olduğu üçün çıxılacaq. Sağdakı şəkildə əks istiqamətdə cismə təsir edən əvəzləyici qüvvəni tapmaq istəyirəmsə, qüvvələrin ədədi qiymətini çıxıram. Gəldik ki, şəkildəki qayığa 90 Newton dartı qüvvəsi, 5 Newton havanın müqavimət qüvvəsi və 20 Newton suyun müqavimət qüvvəsi təsir edir. Qayığa təsir edən əvəzləyici qüvvənin qiymətini və istiqamətini deyir müəyyən edin. Bu şəkildə də gördüyünüz kimi F1 qüvvəmiz 90 Newtondur, F2 20 Newtondur, F3 5 Newtondur. Yəni qayığa sola doğru 2 qüvvə təsir edir, amma sağa doğru 1 qüvvə təsir edir. Əvəzləyici qüvvənin qiymətini tapmaq üçün öncə eyni istiqamətdə olan qüvvələri toplayacağam. Yəni solda olan F2 və F3 qüvvələrini toplayıram. Onda yazıram ki, F sol bərabərdir F2 qüvvəsi üstə gəlsin F3. Çünki eyni istiqamətdə yönəlibdir. 5 Newtonla da 20 Newtonu toplayırıq, eləyir 25 Newton. Daha sonra isə bu qüvvələrin cəmini əks istiqamətdə yönəlmiş F1 qüvvəsinin qiymətindən çıxırıq. Yəni F1-dən 90 Newtondan soldakı qüvvə 25 Newton çıxırıq ki, əvəzləyici qüvvəni tapaq. F əvəzləyici bərabərdir 90 Newton, yəni F1 çıxılsın 25 Newton. O da olacaq 65 Newton. Deməli, F1 qüvvəsinin ədədi qiyməti əks istiqamətə yönəlmiş, digər iki qüvvənin cəmindən böyük olduğundan biz ona görə də əvəzləyici qüvvə F1 istiqamətində, yəni sağa yönələcəkdir. Deyəcək ki, əvəzləyici qüvvə sağa yönələcəkdir. Gəldik öyrəndiklərinizi yoxlayın. Deməli, burada belə bir sual var. Dəqiqə. Vektorial və skalar kəmiyyətlər nəyə deyilir? Dedik ki, istiqaməti olmayan, yalnız ədədi qiymətə malik olan kəmiyyətlər skalar kəmiyyətlərdir. Həm ədədi qiyməti, həm də istiqaməti olan kəmiyyətlər isə vektorial kəmiyyətlər adlanır. İkinci sualda deyir ki, vektorial və skalar kəmiyyətlərin oxşar və fərqli cəhətləri hansıdır? Həm o skalar, həm də vektorial kəmiyyətlərin ədədi qiyməti var. Bunun oxşar cəhətidir, amma fərqli cəhət odur ki, birinin istiqaməti yoxdur, digərinin istiqaməti var. Məsələn, skalar kəmiyyətlərin istiqaməti yoxdur, amma vektorial kəmiyyətlərin istiqaməti var. Gəlin dediklərimizi bura qeyd edək.
Demək, ilk öncə birinciyə yazırıq ki, istiqaməti olmayan yalnız ədədi qiyməti olan kəmiyyətə olan kəmiyyətlərə skalar kəmiyyətlər deyilir. Həm ədədi qiyməti, həm də istiqaməti olan kəmiyyətlərə isə vektorial kəmiyyətlər deyilir. Həm də istiqaməti olan kəmiyyətlərə vektorial kəmiyyətlər deyilir. Gəldik vektorial və skalar kəmiyyətlərin oxşar və fərqli cəhətlərinə. Ki, həm skalar, həm də vektorial kəmiyyətlərin ədədi qiyməti var. Fərqli cəhəti isə odur ki, yalnız vektorial kəmiyyətlərin istiqaməti var. Burada xülasə verilibdir. Sonra isə ümumiləşdirici tapşırıqları gəlir. Yəni bu qədər. Növbəti videolarda görüşmək ümidi ilə sağ olun.